Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Tez sağal efirdədir. Bugün studiyamızın qonağı Samir Rüstəmov, androloq doktorumuzla birlikdə prostat vəzi və cinsi zəiflik mövzusuna toxunacaq. Təbii ki, bəylərimizdə özünü göstərən bir problemdir və doktorumuz öz dəyərli məsləhətlərini verəcək. Doktor, xoş gəldiniz. Çox sağ olun. Mən də hər kəsi salamlayıram. Sizlərə də təşəkkür edirəm dəvət üçün. Çox təşəkkür edirəm. Sağ olun. Xoş gəldiniz. Doktor, prostat vəzi adətən kişilərin düşündüyü bir yaşdan sonra onları incidəcək olan bir problemdir. Ancaq bugün reallıq bu düşüncəni dəyişir. Çünki gənclərdə də yetəri qədər artıq prostat vəzi və onun iltihabi xəstəliklərinə belə deyək, rast gəlinir. Ona görə də doktorlarımız artıq bunu müəyyən yaş üzəri xəstəlik olaraq göstərmirlər. Niyə belə gəncləşdi bu xəstəlik? Ümumiyyətlə, bizim sahədə bu dəqiqə ən aktual mövzudur bu prostat. Hı-hı. Əvvəllər dediyimiz kimi, yəni 60 yaşdan yuxarı insanlar müraciət edirsə, bu yaş həddə artıq düşüb 30 yaşlara. Gənc yaşlara gəlib düşüb. Səbəb, çoxdur, indi səbəblər haqqında da danışacaq. Və giriş eləməmişdən əvvəl istərdim ki, mən bu prostatın anatomisindən danışım, hər kəs bilsin. Bəzən çünki bunu testislərlə səhv salan insanlar var. Hı-hı. Prostat ayrıdır, testislər ayrıdır. Bəli. Və ümumiyyətlə 20-25 qram civarında olan bir vəzdir prostat, yalnız Hı-hı. kişilərdədir prostat vəzdə və sirik səsinin altında yerləşir, Hı-hı. sirik kanalda onun içindən keçir. Funksiyalar çoxdur. Əsasən kişilərdə spermanın şirəsi, spermanın hərəkətliyini təmin edən sperma suyunu prostat şirəsi təmin edir və kişilərdə adətən bu xəstəlik dediyim kimi, iki dəfə, daha doğrusu, böyüməyə məruz qalır bu prostat. Bir, yetkinlik dövründə bütün orqanlarımız bildiyimiz kimi ömür boyu bir dəfə böyüməyə məruz qalır. Yetkinlik dövrü başlayır, 18-20 yaşa qədər formalaşır və ondan sonra o cür davam edir. Yeganə vəz orqan, yəni belə deyək, prostatdır ki, bu orqan həm yetkinlik dövrü böyüməyə başlayır, bir də 40 yaşlarından sonra böyüməyə başlayır. Bunun da səbəbi var. Yəni, bu fiziyoloji ardıcıllıqdır. Bəli, fiziyoloji ardıcıllıq həmin yaş dövründə, yəni bunu izləmək lazımdır. Aynen. Heç bir problemi olmayan insan belə bunu yoxlatmalıdır. Aha. Prostat vəzinin əlamətlərini deyim sizə. Ümumiyyətlə, 3 növ xəstəliyi var bunun. Prostatitlər, iltihabı xəstəlikləri. Prostatın hiperplaziyası, yəni böyüməsi, adenoması və üçüncü, nəhayət bildiyimiz onun onkoloji xəstəliyi, yəni xərçəngi. Ən arz olunmaz variantı, bəli. Prostat vəzin iltihabı xəstəliklərində əsasən öndə gedən rolu onun infeksiyalardır. Və bu infeksiyaların da yoluxma yolu iki cürdür. Eksogen, endogen, yəni cinsi əlaqə ilə düşən infeksiyalar bəzən də olur eksogen, yəni sauna, basen, unitaz, dəniz, hər şeydən keçə bilir. Xarici faktorlar. Bəli, bəzən xəstə gəlir. Bizə deyir ki, doktor, mən infeksiya aşarlamışıq, yəni mən kənar yerdə olmamışam və yaxud yəni araşdırır ki, bu mənə necə düşə bilər. Hı-hı. Tək cinsi əlaqəyə bağlamaq lazım deyil bunu. Yəni. O qədər olub ki, 3 yaşında, 5 yaşında, hətta 10 yaşında yəni, uşaqlar gətiriblər, infeksiyası var. Bu uşaqlar cinsi əlaqədə olmayıb ki, Hı-hı. düşmə yolları var. Yəni. Burada da əslində valideyn günahı da var. Aha. Qız uşaqlarında, belə deyək, nəcisdən sonra yuyulma qaydası var bunun. Bəzən səhv yuyurlar, yuxarıdan aşağı yuyulmalıdır, aşağıdan yuxarı yuyulur və nəcis kütləsi ilə vaginaya, sirik kanalına infeksiya salır. Bəli, infeksiya sala bilirlər. Və ikinci xəstəliyi nədir? Prostatın böyüməsi, hiperplaziyası yəni. Hiperplaziyanın da əsas öndə gedən səbəbi testosteron hormonudur. Testosteron hormonu bildiyimiz kimi ifraz olunur, daim ifraz olunur və bunu biz nə ilə azaltmalıyıq, yəni belə deyək, işlətməliyik, xərcləməliyik. Ya cinsi əlaqədə olmalıyıq, ya da ağır bir işlə məşğul olmalıyıq, idmanla və yaxud fiziki işlə məşğul olub, onu enerjiyə çevirməliyik. Bunu təmin eləməyəndə testosteron və testosteron hormonu prostatı böyüdür və hiperplaziya yaradır. Yəni bir əsas öndə gedən səbəbi budur. İkinci səbəbi dediyim o infeksiyalardır. Üçüncü səbəbi gec-gec cinsi əlaqədə olmaqdır. Bəzən 50 yaşından sonra xəstələr gəlir yanımıza. Hansı ki, heç bir səbəb yoxdur, amma prostatit var. Və yaxud da prostat vəzi böyüyüb, hiperplaziya yaranıbdır. Soruşursan, yoldaşı yoxdur və yaxud ayrılıb. Nəsə, ayda, ildə bir dəfə olur, cins əlaqədə ya yox. Amma hər gün testosteron ifraz olunur axı. Onu çıxara bilmir, ona görə hiperplaziya yaranır, prostat vəzinin böyüməsi yaranır. Və onunla dolayı adenoma da yarana bilər. Doktor, gənclərdə görünən o iltihabi xəstəliklər onların məsələn sonsuzluğuna gətirə bilərmi? Gənclərin ən çox narahat edən sonsuzluq məsələləridir. Yəni bir kişinin nəsə artırma qabiliyyətində bir problem yaranırsa, bu onun özgüvənini aşağı salan ilk məsələdir.
Yəni niyə gənclərdə belə deyək bu qədər çox görülür? Gənclərdə özünə belə deyək qayğı azdırmı? Ona görə də yoxsa bilgisizlikdəndirmi? Və sonsuzluqlarına səbəb olurmu? Və bəli. Prostatit dediyimiz kimi, yəni infeksion xəstəlikdir. Ümumiyyətlə, hansı xəstəliyin ki, axırında it gördünüz, bu... Bunun iltihabı forması iltihabı göstərir. Formasıdır, bəli. Bəli. İnfeksiyada əlbəttə ki, həm cinsi zəifi yarada bilir, sonsuzluq yarada bilir. Əvvəl qeyd etdim ki, prostat şirəsi spermanın suyunu belə deyim, təşkil edir və onun hərəkətini təşkil edir. Ora infeksiya düşəndə spermada belə bir diaqnoz qoyulur. Astenozospermiya, yəni spermanın sayı miqdarı normada olur, lakin hərəkəti çox aşağı olur. Bunun əsas faktoru cinsi infeksiyalardır. O araşdırılmalıdır və o müalicə olmalıdır. Bəzən olur, araşdırılmadan xəstə deyir ki, mən aylardır müalicə alıram, amma spermanın hərəkətində bir fərq yoxdur. Ola da bilməz, çünki səbəb var. Yəni, səbəbi tapıb, araşdırıb, onu müalicə eləmək lazımdır. Və prostatın əlamətindən danışmaq istəyirəm ki, prostat əlaməti nədir? Xəstədə tez-tez bu dediyim infeksiyalar olanda və yaxud prostat özü böyüyəndə, hiperplaziya yarananda bura tez-tez sidiyə çıxır, gecələr sidiyə durur, qırıq-qırıq sidiyə çıxma, sidiyin təzyiqinin aşağı düşməsi, qalıq sidik, hətta sidik ifraz zamanı pasiyentlər deyir ki, əlimlə istifadə edirəm sidik kanalında, şov qalan sidiyi çıxarmağa çalışıram. Hətta bu qalıq sidiyin qalması böyrək daşı xəstəliyinə də gətirib çıxara bilir, o da ayrı bir mövzudur. O, prostat vəzinin böyüməsinə əlaqədar olur və bildiyimiz kimi sidik kanal prostatın içindən keçdiyinə görə hamı elə bilir ki, burada səhv bilinən nədir? Prostat kanalı sıxır. Xeyr, kanal sıxsa ümumiyyətlə sidiyə çıxa bilmərsən. Sadəcə kanalı uzadır. Uzatdığına görə orada silik kanalı daralır. Daraldığına görə həm qalıq silik qalır, həm də siliyin təzyiqi aşağı düşür. Qalıq silik qalır, gecələr siliyə durur. Adam gecə siliyi ifrazı eləyir, gedir siliyi hansı ki siliksə boşalmıyor. Buna elə gəlir ki, boşaltdı. Gedir, yatır, 3 saat sonra bir doyanır. 3 saat sonra bir doyanır, silik yaranır axı. Doktor, prostatın müayinələrində nə vacibdir? Yəni, ən belə deyə, rutin müayinələri nədir? Bəli. Çox sadədir. Yəni, başqa xəstəliklərə baxanda çox sadədir. Burada üç cür analiz var. Yəni. Birincisi, ultrasəs müayinəsi, prostatın ultrasəs müayinəsi nəticəsində onun böyüklüyünü, kiçikliyini, həcminə baxırıq. Adenoma var, yoxdur, kalsinat var, yoxdur, fibroz toxuma var, yoxdur, onlara baxırıq. İkinci əsas, PSA analizi, prostatın spesifik antigeni, bu çox vacibdir. Yəni, prostatit, prostat hiperplaziyası olan insanlar hər şey qaydasında olsa belə 6 aydan bir bu PSA analizini normada saxlamalıdır, nəzarətdə saxlamalıdır. Çünki 4-6-ya qədər maksimum olur. 6-dan sonra artıq bu ya iltihabla bağlı qalxa bilir və yaxud da onkoloji xəstəliklə bağlı qalxa bilir. Ona görə 6 aydan bir bu nəzarətdə saxlamalıdır. Üçüncü CD-nin ümumi analizi. Bu 3 analiz nəticəsində biz artıq xəstəyə diaqnoz qoyuruq. Deməli, müalicə taktikamızı seçirik. Yəni, çox sadədir. 10 dəqiqə vaxt aparır bunlar hamısı. Heç bir problemi olmayan insan belə bunu, yəni, ildə bir dəfə lazımdır ki, müayinədən keçsin. Doktor, müalicəsi varmı istənilən prostat problemlərinin? Bəli, müalicəsi var. Deməli, bu sualdan əvvəl onu qeyd edeyim, elə həm də bu sualın cavabı olacaq o. Prostat vəzinin həcminin böyüklüyünü və kiçikliyinin əməliyyata heç bir aidiyyatı yoxdur. Prostat vəz var ki, 45 millidir həcmi. Əməliyyatlıqdır. Silik hissəsinə doğru girib artıq. Bu adam dəfələrlə gecə siliyə durur, yəni dərma müalicəsinə tabi olmur. Çünki silik hissəsinə doğru girib artıq təmas eləyib ora. Qalıq siliyi qalır, siliyi keçə bilmir, kateter məcbur salmazsan. O artıq yolu ancaq əməliyyatdır, cərrahi müdaxilə. Lakin prostata var ki, 90-120 hətta, yəni normadan 6-7 dəfə, 10 dəfəyə qədər böyüyə bilir, hətta ondan da çox. 6-7 dəfə böyüyüb, lakin xəstənin çox sadə şikayətləri var. Sidiyimin təzyiq biraz aşağıdır. Gecə bir dəfə siliyə duran bəzən, bəzən yox. O artıq baxırıq ki, biz yanlara doğru və yaxud önə doğru inkişaf edib prostat. Həmin o xəstələr, yəni həmin o prostatın müalicəsi var təbii ki. Düzgün diaqnoz qoyub, taktikamızı seçdikdən sonra müalicəsi var. Aydındır. Doktor, mən istəyirdim bir qədər cinsi zəiflik mövzusuna da toxunaq, çünki verilişimizin, sizinlə müzakirəmizin zamanı çox qısadır. Cinsi zəiflik də bugün gənclər arasında, ümumiyyətlə kişilər arasında çox yayğın bir məsələdir deyirlər. Təbii ki, məsləhətləri siz mütəxəssisdən alacaq. Niyə belədir, nəyin əməlidir kişilər və müalicəsi necə olmalıdır? Cinsi zəiflik, təəssüf ki, onun da yaşı çox aşağı düşür. Yəni, elə gənc yaşlı uşaqlar
cavanlar gəlir ki yanımıza. Həqiqətən, yəni, əslində biz deyirik ki, siz bu yaşda bu cinsiz zəiflik nədir, başa düşməməlisiniz ümumiyyətlə, anlamamalısınız ki, bu nə deməkdir. O da kör təbii cinsi əlaqələr, qidalanmasından tutmuş həyat tərzinə qədər böyük rol oynayır. Hormonal mübadilənin pozulması. Prostatit özü də bəli, gətirib cinsi zəifliyə gətirir. Çünki orada iltihab yaranır. İltihab olan yerə qan getmir. Yəni, çox zəif gedir. Qan təsadü pozulur. Bu, Allah talan biz insanlara verdiyi qoruyucu refleksdir. Sepsis yaranmasın və yaxud başqa problemlər yaranmasın deyə qan yaxşı getmir. Qan getmədiyinə görə də təbii olaraq ki, orada cinsi zəiflik yarana bilir. Ereksiya nə ilə olur? Qanla. Yəni, cins orqanın içində iki kaverna var, hansı ki, borular. Həmin boruların qanla dolması nəticəsində ereksiya yaranır. Və bu da böyük bir mexanizmdir. Yəni, testosteron hormonu ifraz olunur, keçir qaraciyərə, dəyişir, o da qanı pompalayır cins orqana və ereksiya yaranır. Birinci olaraq bunun pozulması nəticəsində cinsi zəiflik yarana bilir. İkinci dediyim o, iltihab qan dövranını pozduğuna görə ereksiya yaranır, lakin ereksiya vəziyyətini saxlaya bilmir. Xəstə deyir ki, yəni məndə ereksiya yaranır, vagina daxil olan zaman cins orqanım sərtliyini itirir və yaxud münasibətdə olduğum zaman olur, yerimi dəyişənə qədər olur, bir dəfə yəni, çox çətinliklə oluram, ikincini gəlir saatlarla, günlərlə gözləyim ki, ola bilim. Lakin ürəyim istəyir. Bu orqanik səbəblərdir dediklərim. Lakin bunların başqa səbəbləri də var. Yəni, bu mövzuda çox danışmışıq. İstəyirəm, biraz kənara da, kənar şeylərə toxunum. Bunlardan biri, məsələn, içki, siqaret. Bunlar bildiyim üçün... Zərərli vərdişlər. Bəli, zərərli vərdişlər. Yəni, içki özü xolesterini çoxaldır, o pis xolesterin dediyimiz. O da, təbii ki, testosteronun birbaşa rəqibidir. Testosteron ifrazını azaldır. İkinci, siqaret damarlarda daralma yaradır. Tək cins orqanı yox, ümumiyyətlə. Doktor, cinsi zəiflik istənilən halda müalicəsi var mı? Cinsi zəifliyin istənilən halda müalicəsi var. Əgər dediyim o kavernaların içərisindəki qapaqlar sağlamdırsa. Əgər bəzən olur ki, xəstə yanımıza gəlir, dəfələrlə müalicələr alıb. Müalicədən əvvəl də dəfələrlə aptekdən öz başından dərmanlar alıb. Əczası nəsə məsləhət görüb, nə bilim, qonşudan, dostundan eşidib nəsə. Təşvir olsun ki, bu yanlışma daha haqqı aldı. Bəli, bu da açıq şəkildə satırlar. Yəni, əslində bunu satışına icazə verilməməlidir, resepsiz də dərman verilməməlidir. Onu istifadə edirlər neçə aylar, hətta illər. Baxırlar ki, sonda effekt ala bilmir ya artıq ondan. Və 3-5 dəfə də səhv müalicə aldıqdan sonra məsələ çox tamamdır. Bəli, məsələ tamamdır. Doktor, belə deyil, cinsi zəifliyin yaşa aidiyyatı var mı müalicəsində? Məsələn, gənci daha rahat müalicə olunur, yaşlı insan da daha çətindir deyə bilərikmi? Ya da sistem xəstəliklərinin bura aidiyyatı var mı? Bəli, ümumiyyətlə tək cinsi zəifliyin yox, bütün xəstələrin yaş faktoru var, yəni yaşa böyük önəm var və aidiyyatı var və yanaşı xəstəliyin də buna aidiyyatı var. İnsanlar, bu xəstələr məsələn gəlir, 20 yaşında, bəzən 20 yaşında olur, cinsi zəifliyindən gəlir. Elə vəziyyətdə gəlir ki, bəzən olur, 60 yaşındakı adam daha tez müalicəyə tabi olur. Birincisi, onun yazdığımız müalicəni nə cür eləyib? Bütün sözlərimizə qulaq asıbmı? Dərmanları vaxtı-vaxtında istifadə eləyibmi? Və vaxtında təkrar müayinəyə gəlibmi? Ondan da asıldır. Müalicə ardıcıllığı. Ardıcıllığı, bəli. Burada qida rasionundan tutmuş, hər şey, yəni həyat tərzinə qədər önəm daşıyır. İkinci, dediyimiz o yanaşı xəstəliklər. Şəkər xəstəliyi, hipertoniya xəstəliyi və yaxud yanaşı psixotrop dərmanlar qəbul eləyir. Biz çalışdığımız qədər o dərmanları, o preparatları azaltmağa çalışırıq. Və yaxud yanaşı hansı həkimə gedirsə, onunla da məsləhətləşirik. Yəni, bircə qərar verməyə çalışırıq ki, effekt ala bilək. Yenidən nevroloji sahədə, məsələn, həblər daha ciddi təsir göstərir. Bəli, nevroloji həblər hamısı birinci cins zəiflik gətirir, çıxarır. Yəni, onlarda ümumi sakitçilik yaratdığına görə, adı üstündə, yəni aktivliyi də söndürür. Ona müraciət edənlər var. Amma o demək deyil ki, onlar sağalmır. Və yaxud o qədər şəkər xəstələri var ki, yəni məndə cinsi zəifliyi var. Amma qalıcı ola bilərmi, doktor, o dərmanların effekti? Xeyr. Yan tərsi. Yox, qalıcı deyil. Qalıcı deyil, qalıcı deyil. Çünki adətən bunlar 3 ay, 6 ay, 1 il ərzində içilən dərmanlardır. Təbii ki, fasilələrlə. Baxır insanın nevroloji durumuna. Ya da məsələn, epileptik tutmalar var ki, bir ömür içirlər. Yəni, bunların vəziyyətini qədər olun. Biz hər bir ömürlü xəstəliyin belə ilkin müalicəsi 5-6 həb olursa, müəyyən bir dövrdən sonra onu korreksiya edirsən və azaldırsan və bir dərmana
Tabi, yəni bütün ancaq bir dərmanı atır, bəli. Və onunla yanaşı düzəldir. Bəzən xəstələr, belə xəstələr də zəng edir və yaxud gəlir. Şəkərli xəstələr, məndə şəkər var, yəqin ki, bu düzəlməz. Yəni, bu səhv fikirdir. Şəkər nə xəstəlik olur olsun, yəni bunu düzəltmək, bu xəstəlik düzələn bir, sağalan bir xəstəlikdir. Çünki erektil disfunksiyanın özü, yəni cinsi zəiflik, xəstəlik deyil, simptomdur. Hansısa bir xəstəliyin əlamətidir. Şəkərlə də bağlı ola bilər, dediyim təzyiqlə bağlı ola bilər, atdığı yanaşı dərmanlarla bağlı ola bilər, travma ilə bağlı ola bilər. Seksual travma olan insanlar var məsələn. Və yaxud münasibətdə olduğu zaman nəsə hadisə baş verib, kimsə gəlib, görüb, nəsə beynində artıq bu formalaşıbdır. Hər dəfə cins əlaqə zamanı beynində o formalaşır. Elə bilir kimsə yenə gələcək, görəcək. Tam bu işlə məşğul ola bilmir. Yəni, bu psixoloji durumlara qədər gedib çıxır. Bu zaman siz mi məşğul olursunuz, yoxsa artıq burada bir psixoloq qoşulması da mı var işə? Çox gözəl sualdır. Burada əslində psixoloq xəstə, psixoloji xəstə deyil ki. Psixoloji hər hansı bir başqa travma alıbsa, dəlixanada yatıb, üzr istəyirəm və yaxud uzun müddət dediyim kimi narkotiklə məşğul olub, onları yönləndirə bilərik psixologu. Bu adamda psixoloji problemi də yaradan elə cinsi zəiflik olub da. Özgüvən olmayıb, cinsi zəiflik var. Bu adam psixolojisini ancaq belə düzəldə bilərik. Cinsi aktivliyini çox super vəziyyətə gətiririk, normal cinsi əlaqada olur və beynindən çıxarır, düzəlir. Və salam, məndə bu bitdi, düzəldi və bundan da düzəlir yəni. Əksinə o xəstəni psixologu yönləndirsən, o özündə ağır bir xəstəlik kimi qəbul edir onu. Yəni, sağalmaz bir xəstəliyə gətirib çıxarır psixoloji olaraq. Aydındır. Doktor, bir də həblərin öz başına içilməsi ilə bağlı mən istəyərdim bu mövzunun üzərində bir qədər dayanaq. Nə dərəcədə onun fəsadları ola bilir? Məsələn, davamlı olaraq öz başına içilən həblər, məsələn, bugün kişiləri, yəni oğlanlarımızı danışdırsaz, həkimdən çox dosta inam daha çoxdur. Yəni, dostla məsləhətləşmə, sən bir şeylər məsləhət bil, yəni daha çox dosta açılma ya da əczaçıya açılma, yəni onlara öz dərdlərini danışma daha rahatdır onlar üçün. Nəinki doktorlara gəlməsi və danışması təşriflər olsun, yəni bu arzu olunan bir məqam deyil. Bunun fəsadları nəyə gətirib çıxara bilər? Çünki bir insana etdiyi davranışın nəyə gətirib çıxardığını deməsək, günah bizdə olar. Elədir. Məncə, tək mən yox, bütün həkimlər buna qarşıdır. Açıq şəkildə dərman qəbul olunmamalıdır. Çünki dərman həb yazılırsa xəstəyə, bu hansısa bir diagnoz əsasında yazılır. Yəni, öz başımızdan yazılmır. Xəstəlik diagnoz qoyulur və onun əsasında təyinatı var. Və bu dərman təbii ki, adını çəkməyəcəm, amma aptekdə o açıq şəkildə satılan dərmanların bəzi dərmanlar var. Bunların mahiyyəti nədir? Serebral və koronar damarları sıxmaq, yəni ürək və beyin damarları sıxmaq və avtomatik aşağıdakı damarlar genişlənir. Genişləndiyinə görə qan dolur ora. Yəni, ölümə belə gətirib çıxara bilir. Həmin xəstəliyi dağıdır. Bu, Allah talan bizə verdiyir orici refleksdə qan ora getməməlidir. Deməli, orada problem var. Biz məcbur qanı ora doldururuq və xəstəliyi dağı da artırıq. Həmin an üçün ola bilər effekt alırıq. Amma o da bir müddət üçündür. 3-5 aydan sonra artıq o dərman defektindir. Deməli, zərəri xeyrindən daha çoxdur. Çoxdur, əlbəttə ki. Və təhlükəsi də. Təhlükəsi var, ölüm təhlükəsi var yəni burada. Biz baxmalıyıq onun səbəbini araşdırıb, ona uyğun düzgün malıdır. Bəzən o atdığı dərman, necə deyim, normal olur. Yəni, biz də onu sonradan yazırıq. Amma vaxtında artıq orada şiltabı götürürük, mübadilə pozulub, sonunu düzəldirik. Hər şeyi yoluna qoyduqdan sonra artıq o tip dərmanlar, yəni sırf onu verməsək də ona bənzər o qruptan olan molekulalar veririk və xəstə daha da gözəl olur. Bəzən olur, müalicə edirik xəstə, mən bundan əvvəllər atmışam bu dərmanı, amma effekt verməyib mənə. Amma bizim müalicəmizdən sonra çox gözəl, hətta atdığı dərmanın 1/4-ünü veririk, əvvəlkindən də gözəl effekt alır. Çünki normal, necə deyim, vaxtında atmayıb onu, çox təbii atıbdır. Dosta, qonşuya inam çoxdur, çünki onun belə deyək, xərci də azdır, dərman da atdım. Cəmaatın çoxusu da belə deyim, bir var simptomatik müalicə, bir də var patogenetik müalicə. Simptomatik müalicəni sevir. Yəni, bugün mən həkimə getdim, 3 dənə dərman yazdı, sabah super oldu. Əsas əlamətlər yox olsun. Əlamət yox olsun. Yəni, baş ağrımızda yanaşmamız kimi, yəni başımız ağrıyı bir ağrı kəsici içdik, getdi. Amma araşdırmırıq, başımız niyə ağrıdır? Elə müalicə yoxdur. Yoxsa ömür boyu artıq xəstəliklər elə müalicələrdən sonra xronikləşir. Vaxtında amma onu sağalmayan ümumiyyətlə xəstəlik yoxdur. Əslində, biz bu yanaşmayla, istənilən halda bu yanaşmayla aqresivləşdiririk orqanizmi. Yəni, biz onun əlamətini daha da üzə çıxarıb müalicə etmək əvəzində
əlamətlə onu baskılayıb bir küncə atırıq, amma proses orada davam edir. Yəni, biz nəyi özümüz aldadırıq əslində bu məqamda? Evet, hər bir xəstəliyin ümumiyyətlə hər hansı bir dərmana qarşı həssaslığı var. Bəli. Onu kör təbii qəbul etdikdən sonra o həssaslıq da itir. Yəni xron belə deyir. Yəni öyrəşmə dediyimiz bir şey baş verir. Bəli, xəstə sırtıqlaşır. Belə deyim, çoxlu şəkildə deyim. Və dərmana qarşı həssaslığını itirir. Bizim müalicəmiz də biraz uzun çəkir. Xəstənin də zamanı gedir, vaxtı gedir, belə deyək, pulu gedir və bezməyə çalışır. Bezir belə deyim. Ona görə vaxtında müraciət etmək lazımdır. Doktor, məsələn, biz bayaq söhbətimiz əsnasında infeksiyon problemlərə toxunduq. İnfeksiyon problemlərdə də eynisidir. Dərmanlarla bağlı gedirlər, özləri antibiotik alırlar, infeksiyadır, deməli antibiotik içmək lazımdır. Amma başa düşmürlər ki, bu antibiotik həm də ən güclüsü. Yəni, siz daha üst molekulu istifadə edərək sonra həkimdən hansı müalicəni tələb eləyəcəksiniz? Doktorlar adətən çox aşağı molekullardan başlayıb müalicə yazırlar ki, ya da burada rezidentlik yoxlanır, bildiyim qədərlə əkilmə deyilən bir proses olur ki, yəni hansı antibiotikləri istifadə eləyəcəyik? Yəni, bundan sonra bir qərar verilir. Yəni, bu qədər proses ehtiyac varsa, deməli ki, antibiotiklər də seçilməlidir. Amma insanlar öz yanlarından ən güclüsünü içirsə, dediyiniz o xəstəlik artıq həyatsızlaşırsa, sonra doktor nə edəcək? Ümumiyyətlə, antibiotiklərin içində güclü, zəif, belə bir şey yoxdur. Bəli. Ona nə qədər üçüncü qrup sefalosporinlər də verir, sən hiç təsir eləmir. Amma insanlarda belə düşüncə yoxdur, çünki o molekullarda ümumiyyətlə anlayışları olmadığına görə... Simptomların itməyini istəyir. Xəstə infeksiya yoluxub, məsələn, ciyərdən kənar infeksiya, göynəmə var, yandırma var, axıntı var sirik kanalından. Həmin nahiyələrdə səpki ola bilər, qaşıntı ola bilər, aralıq nahiyələrində ağrılar ola bilər. Keçid aptekə 3 dənə antibiotik, məşhur onun da adını çəkməyəcəm, yani. Bildiyimiz antibiotikləri atır, tabletkan atır. O əlamətlər itir, %90 itir, amma bu sağalma deyil. Xəstə öz aləmində elə bir sağaldı. Amma artıq prostatit onunla yaranır. Yani. Evlənir, zaman içində spermanın faizini aşağı salır. Yəni bilmir, uşaq olmur, uşaqla bağlı gəlir, araşdırsan səbəb odur. Hətta xanımına da yoluxdurur. Bəli. Heç birini verməsə, ya cinsi zəifliyi ilə gəlir, heç birini verməsə də illa ki, dediyim kimi, 40 yaşdan sonra prostatitlə yanımızdadır. Yəni, və ən əsası odur ki, infeksiyalar bir müddət sonra latent formaya keçir. Yəni, daha müalicə olunmaz, daha ipə sapa yatmaz bir hala gəlir. Əslində, insanların əziyyət çəkdiyi o tərəfdir. Yəni, latent formaya keçməsi daha alt və daha güclü deyək, xəstəliyin bir variantə keçməsi. Əslində, bu doktor üçün də artıq çətin olur. Elədir. Biz siz ümumiyyətlə xəstəliklərin hamısı müalicə tabı olandır. Bəli. Vaxtında üstünə düşəndə. Bəli. Vaxtında düşməyəndə ən sadə problem belə böyük problemə gətirib çıxarır, xronikləşir, ağırlaşır. Həmin etapda biz tutanda onu indi hamısına şamil eləmirik də. Onu elə insan var ki, o əlamət hiss eləyən kimi gəlir həkimə. Analizlərini verir, baxırıq, tapırıq və ona uyğun az öncə qeyd etdiyimiz kimi əkilmə analizində həssaslığına uyğun antibiotiklərinin fermentlərini təyin edirik və xəstə sağalır. Yəni tam hədəfə. Bitdi ondan da. Amma bəzən də olur xəstə deyir məndə olub bir il əvvəl. Müalicə eləmişdim, keçdi, getdi, təkrar yenə yaranıbdı. Hansı ki heç cinsi əlaqədə olmayıbdı. O məşhur bir diaqnoz var rusca. Vaspalinya. Yəni ümumiyyətlə belə bir diaqnoz yoxdur. Vallahi bu qədər kitablarda oxumuşuq. Heç bir kitabda mən o sözü görməmişəm. Yəni elə bir diaqnoz görməmişəm. Bu nədir soyuq dəymə belə deyək? Soyuqdur, nəmdir? Köhnə olan problemi qaldırır. Onun üçün zəmin yaranır. İnsan bir yeri sınır, cipsə qoydun, sağaldı məsələn, birləşdi. Amma uzun illər soyuq olanda sızıldayır, ağır şey qaldıranda ağrıyır. O demək deyil, soyuq onu təkrar sındırdı. Sadəcə zəmin yaratdı o xəstəliyin qalxması üçün. Yəni, dediyim odur ki, vaxtında üstünə düşmürlər, müalicə almırlar. Bir il, iki il sonra artıq xroniki formada gəlirlər həkimin yanına. Yenə deyirəm, onu da düzgün araşdırıb, düzgün müalicə eləyəndə düzələn problemi. Sadəcə əvvəlkindən biraz uzun çəkildi vaxt. Yəni, həm həkimi, həm də pasiyenti yorur. Bu arada bir daha vurğulayım. Bugün studiyamızın qonağı Samir Rüstəmov, androloq doktorumuz, prostat vəzi və cinsi zəiflikdən danışırıq. Hər iki problem bugün çox gəncləşib, deyir həkimlərimiz. Bugün elə Samir doktorla da bu barədə danışırıq və öz məsləhətlərini verir. Sualları olan tamaşaçılar ekrandakı nömrələr vasitəsilə əlaqə saxlaya bilərlər, birbaşa doktora müraciət edə bilərlər və ən əsası, əziz bəylərimiz, belə bir problem olduğu zaman gənclər də olsun, ailə qurmazdan öncə ya da təsadüfi bir münasibətləriniz
olubsa, çox yaxşı olar ki, öncədən bir androloq doktora görünəsiz, bir məsləhətini alasız ən azından. Elə indi ünvanlayacağım sualım da onunla bağlı olacaq. Çünki burada artıq partner da ailə qurduqdan sonra dövrəyə qoşulur və xəstəliyi ona da yoluxdurmuş olur. Bu zaman sizin gedişatınız necə olur, doktor? Yəni, yanaşmanız necə olur? Çünki artıq burada qarşı tərəfdə bir qadın da var, təbii ki, yoluxdurub. Biz həmişə məsləhət görürük ki, evlilikdən öncə lazımdır bu müayinə. İstər qadın, istər qızda, istər oğlanda olsun. Bəli. Belə bir termin var tibbdə. Hər kəs onu qeyd edir. Evləndik, bir il ərzində hamiləliyin baş tutmaması normaldır. Bir il ərzində tutmasa, ondan sonra həkimə gedərik. Ancaq bugün qəbul olunmur. Bugün bu qəbul, mən şəxsən bunu qəbul eləmirəm. Əvvəlcədən yoxlamaq lazımdır. Hər şey qaydasındadırsa nə əla. Bilirsiniz ki, qaydasındadır. Amma bir il ərzində, əgər problem varsa bir il ərzində bu daha da ağırlaşır. Vaxtında müraciət eləmək lazımdır. İstər qadın olsun, istər kişi olsun. Toydan əvvəl, belə deyim, evlilikdən əvvəl həkimə müraciət olunmalıdır, araşdırılmalıdır. Orada sperm analizidir, sadə analizlərdir, yəni infeksiya analizləridir. Varsa, yoxsa yoluxdurur yoldaşına, xanıma. Qadınlarda kişilərdən daha çətindir bu proses, çünki qadınların fiziyoloji quruluşu başqa cür olduğuna görə, bəli, yəni kanal vaginanın içində yerləşdiyinə görə daim infeksiyanın təmasladır və onsuz da evlilikdən sonra qızlıq dövründən, qadınlıq dövründən keçir, onlarda bəzi problemlər yarana bilir, əgər infeksiya varsa daha da ağır problemlərə gətirib çıxarır və İstər maddiyyat olsun, istər vaxt baxımından geri düşürlər. Hansı ki, bunun sadə bir şey vardır, əvvəlcədən yoxlanırdı, problem var, həll olunurdu. Və hətta bəlkə də bəylərimiz bilsək ki, o problem zamanla qadınlarda nə qədər ciddi problemlərə gətirib çıxarır, nə qədər uzun bir proseslərə gətirib çıxarır, bəlkə də öncədən elə özlərinə bir ciddi tənbih eləyib tez həkimə gedərlər. Çünki burada artıq zamanla boruların bağlanması baş verə bilir, onların açılması ayrı bir problemdir, bəzən hətta ümumiyyətlə onlar fəaliyyətini itirir, yəni o qədər ağırlaşmalar görülür ki, doktor artıq bir yandan sonra deyir ki, heç ümumiyyətlə evladınız olmaya bilər. Yəni, bu dərəcəyə qədər ağırlaşır və xanımlarda o qədər daxili selikli qışanı problemlərinə gətirir, cürbəcür, yəni qadın xəstəliklərinə yol açır. Acil bir menstruasiya pozulumuna gətirib çıxar, hansı ki, bizim üçün sadə görünsə də, bugün həqiqətən çox çətindir onu düzətmə. Yəni, hormonlarla müalicə olunduğuna görə xəstədə maye toplaşır bədənlə, kök əlmələr olur, belə deyim, hansı ki, qadınların sevmədiyi bir şeydir. Ona görə vaxtında lazım. İndi dövlətimiz sağ olsun, belə bir proqramı var. Bəzi analizlər evlilikdən öncə var orada. Amma infeksiyalar yoxdur, doktor. Amma infeksiyalar yox. Viruslar var orada. HIV-dir, troponemadır, hepatit B-sə, bunlar var. Amma yaxşı olar ki, bu cinsi infeksiyaları da ora salsalar, lap əl olardı. Çünki bugün gənclərimizin arasında sonsuzluq problemi yaşanmasının bu qədər çox olduğunu görürüksə, deməli, zamanında həkimə getməyin artıq vaxtıdır. Burada nə bir il gözləmək, nə evliliyi gözləmək, evlilikdən sonra düzələr sözləri ən yanlış yanaşmadır. Evlilikdən öncə hər şey həll olunmalıdır. Gənclərimiz bunu bilməlidir ki, evlilik öncə siz gələcəkdə bir valideyn olmaq üçün addım atırsınız və hər kəs də bunu istəyir. Hər kəs övlad sahibi olmaq istəyir və sağlam bir övlad dünyaya gəlməsi üçün valideynin öncə sağlam olması lazımdır. Qadının, kişinin, hər ikisinin, yəni sağlam valideynlərdən törəyəcək övlad nəsil sağlam ola bilər. Əksi mümkün deyil. Bəli. Doktor, buyurun, buyurun, buyurun. Yəni, övladla yanaşı həmsinin özünün sağlamlığı üçün bu lazımdır. Ola bilər, məsələn, evlilikdə 3 dənə uşağı var, artıq uşaq istəmir, amma bunun öz sağlamlığı üçün lazımdır. Ailənin təməlinin möhkəm olması, davam etməsi üçün bugün boşanmaların da təməlində həkimlərimiz tez-tez vurgulur ki, partnerlar arasında olan anlaşmazlıqlar və problemlərdir. Yəni, sırf o sferaya girən problemlərdir ki, yəni, bünövrəsini oradan götürür, üzəri artıq qurulur başqa problemlərlə, bəhanələr çoxalır və ayrılıqlar yaşanır. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Və dəyərli məsləhətləriniz üçün, hörmətli bəylərimiz, ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Adətən belə mövzularda efirə heç kəs səslənmək istəməz. Çünki mərhəm və qapalı bir mövzudur. Olsun qapalı, ən azından gizlindən bir doktora baş çəkin və bu problemlərinizi həll edin. Samir Rüstəmov qonağımız idi. Androloq doktorumuz prostat vəzi və cinsi zəiflikdən danışırdıq. Özünüzə yaxşı baxın, sağ olun.